Bugün bir tarixi fakt haqqında danışacağım. Söhbət Fransa kralı 1638-1715-ci illərdə yaşamış 14-cü Ludovik və onun düz bağırsağından gedir. Kral 14-cü Ludovik uzun müddət bağırsaq problemi olan parapraktitdən əziyyət çəkir. 1685-ci ildə Fransada hərbi kampaniya olduğu üçün Kral 14-cü Ludovik vaxtının çox hissəsini keçirir atın üzərində və at yəhərinin yaratdığı travma bağırsaq problemini bir qədər ağırlaşdırır. Həkimlər müalicə planı tərtib edirlər və həmin müalicə planına görə iltihabı aradan qaldırmaq üçün 6 ay ərzində 2000 imalə olunmalı idi və bu da icra olundu. İmalənin sayının çoxluğuna görə kralın bağırsağında ikinci problem əmələ gəlir. Fistula əmələ gəlir. Və həmin fistula kralı nə cür narahat edirdi? Kralda həm möhkəm ağrılar olurdu, özünü çox pis hiss edirdi, amma ağrı ilə pis hiss etməyi ilə yanaşı ən böyük problemi də ki, kral ifunət iyi verirdi. Və tarixdə belə bir hadisə gəlir ki, bütün yay ərzində Kral 14-cü Ludovik özünü öz otağında təcrid edib və cəmaatın içərisinə çıxmırmış, utandığından. Çünki çox pis iyi verirdi. Sentyabrın 1-i 1686-cı il. Fransaya 14-cü Ludoviklə görüşə Siyamdan rəsmi şəxslər gəlirlər. 14-cü Ludovik özünü pis hiss etdiyinə görə görüşə getmək istəmir, amma ki Siyam indiki Tayland ərazisində məsafənin uzaqlığını dərk edir və məcbur qalır görüşə getməyə. Görüş vaxtı özünü çox pis hiss edir və bunu qonaqlar görürlər. Görüşdən sonra görüşdə iştirak edən qonaqlardan biri o birisinə deyir ki, kraldan vəhşi heyvan iyi gəlirdi və bu söz gəlir kralın qulağına çatır. Kral öz kompleksini daha da artırır və ətrafında olan saray həkimlərini bir daha çağırır. Həkimlər deyir ki, artıq biz bütün müalicə növlərini etmişik, bacardığımızı etmişik və bundan sonra heç bir yenilik əlavə edə bilmərik. Əgər hər hansı bir müdaxilə lazımdırsa, onu mütləq cərrah etməlidir. O vaxtlarda cərrahlar sənətkar sayılırdı. Yəni remeslenik, craftsman kimi sənətkardan gedir söhbət. Sənətkar sayılırdı. Onlar həkim statusunda deyildilər. Və təklif edirlər Charles François Felix adlı bir cərraha. Cərrah Felix bu təklifi eşidib biraz qorxuya düşür ki, o boyda ölkənin, o boyda kralının, o boyda bağırsağının bir balaca hissəsində problem olsa, mənim üçün deyir problem yaranacaq. Ona görə də imtina etmək istəyir. Amma kralın ətrafındakı insanlar deyirlər ki, kralın 48 yaşı var, cavandır, yəni əməliyyata dözə biləcək. Bildirim ki, yəni həminki vaxtlar əməliyyat indiki əməliyyatlar kimi deyildi. O vaxtlar nə narkoz var idi, nə ağrı kəsicilər var idi və əməliyyatı ağrı kəsicisiz diri-diri kəsib doğrayırdılar. Cərrah Felixin bu əməliyyatla bağlı heç bir səriştəsi olmur. Ümumi cərrah olsa da, ümumiyyətlə cərrah olsa da, amma sırf bu əməliyyatla bağlı heç bir səriştəsi olmur. Və kralın əməliyyatına qədər belə bir kampaniya edirlər. Fransada olan bütün məhbusları eyni xəstəlikdən əziyyət çəkən bütün məhbusları gətirirlər cərrah Felixin yanına və cərrah Felix onların hamısını əməliyyat edir. Əməliyyatın ilk etaplarında ölüm sayı çox olur, uğursuz əməliyyatlar çox olur. Amma getdikcə uğurlu əməliyyatların sayı artır və məhbusların, bu xəstəlikdən əziyyət çəkən məhbusların sayı bitir. Sonradan keçirlər Fransa kəndlilərinə, hansılar ki, yenə də bu xəstəlikdən əziyyət çəkirdilər. Həmin kəndliləri gətirirlər cərrah Felixin yanına, Felix onları diri-diri kəsir, doğrayır, əməliyyatını edir və buraxır. 75-ci əməliyyatdan sonra cərrah Felix özünü daha arxain hiss eləməyə başlayır və kralı əməliyyat eləmək üçün hazır olduğunu özü-özlüyündə bəyan edir. Axırı ki, vaxt gəlir çatır 14-cü Ludovikin əməliyyat gününə, 14-cü Ludovik gəlir əməliyyata, əməliyyatda 4 nəfər iştirak edir və əməliyyat uğurla başa çatdırılır. Əməliyyatdan bir neçə gün sonra 14-cü Ludovik ayağa qalxır, öz işlərini görür, amma mütəmadi olaraq əməliyyat sonrası sarğıya gəlir, yəni perivyaskaya gəlir. Sarğıların birində dekabrın 7-sində cərrah Felix görür ki, heç demə fistulanı tam axıra qədər götürməyib və ikinci əməliyyata ehtiyac var. Və ikinci əməliyyat üçün vaxt təyin olunur. İkinci əməliyyat onu da bildirim ki, daha ağırlı idi. Çünki orada çapıq toxuması əmələ gəlmişdi və yenə də təkrarlayım ki, o zamanlar nə ağrı kəsicilər var idi, nə də ki,
narkoz və ona görə də əməliyyatın ağırlı olması əvvəldən xəbərdarlıq olunmuşdu. İkinci əməliyyat da uğurlu keçir və əməliyyatdan bir neçə həftə sonra kral ayağa durur. Fevral ayında artıq oranjeriyasında gəzməyə başlayır, mart ayında at sürür. Aprelin 1-də isə onun həyat yoldaşı Madame de Maintenon Saint-Cyr kapellasında Yaşasın Kral adlı bir himni oxuyur. Deməli, Yaşasın Kral himni nəyə həsr olunmuşdu? Kralın uğurlu əməliyyatına həsr olunmuşdu. Və həmin tədbirdə iştirak edən İngiltərədən olan qonaqların bu himn çox xoşuna gələr. Onların ağızlarında bu himnin sözləri qalır və onu ingilis dilinə tərcümə edərək və onu İngiltərədə oxumağa başlayırlar. Və məsələ artıq o yerə gəlib çatır ki, hal-hazırda Böyük Britaniyanın himni həmin Fransadan tərcümə olunan Yaşasın Kral himninin analıqıdır da demək olar. Cərrah Felixin sonu necə oldu? O sual sizə maraqlıdırsa, onun haqqında da bir qədər danışım. Cərrah Felix bu əməliyyatdan sonra Kral 14-cü Ludovik tərəfindən mükafatlandırıldı. Torpaq verildi, çoxlu miqdarda pul verildi və xüsusi, hörmətli, samballı, zədəgan soyadı ilə təltif olundu. Məsələni nəyə gətirmək istəyirəm? İndiki dövrdə olduğu kimi əvvəlki dövrdə də tip 2 yerə bölünürdü. Var idi və var. Ənənəvi tip, hansı ki, həmin dövr üçün sayılır tip, sübut olunmuş tip və yaxud da ki, argumentativ tip. Bir də var sübut olunmamış tip, buna deyirdilər alternativ tip. Yəni, məsələn, onu gətirmək istəyirəm ki, əgər bir məsələ tam sübut olunmubsa və yaxud da sübuta ehtiyacı varsa, o demək deyil ki, alternativ tipdir, biz tamamilə kəsib atmalıyıq. Çünki alternativ tipdə elə bir yanaşmalar var ki, o praktika üzərində, o təcrübə üzərində qazanılıb və onu sadəcə olaraq kimsə araşdırmayıbsa, o araşdırmayan insanların, araşdırmaçıların səhvidir. Və ona görə də hər bir alternativ tip adı eşidəndə həmin adamlara şarlatan kimi baxmaq olmaz. Məsələn, bunu gətirmək istəyirəm. Çünki vaxtı ilə şarlatan kimi və yaxud da ki, çox qeyri-ciddi baxılan Cərrah Felix sonradan 14-cü Ludoviki sağalda biləcək yeganə şəxs oldu.